Sabir qaydasız döyüş növü üzrə dəfələrlə dünya çempionu olmuş Mauqli ləqəbli idmançı Zabit Səmədov növbəti döyüşünə çıxacaq. ŞOTV-nin məlumatına görə Britaniyadan olan kickboksçu James McSivini İzmirdə Beynəlxalq Max Fight çempionatında həm yerimizə meydan oxuyub. Zabit Səmədovun ona cavabı isə bütün zalı coşdurub. Zabit Azərbaycan-Türkiyə iki dövlət bir millət şüarını səsləndirib. Daha sonra azərkeşlərə söz verən idmançı, bu şəxsin kim olduğunu bilmirəm, amma qarşılaşmanı çox pis vəziyyətdə məğlub olacaq deyib. Əsgərlərə də səbir və güc arzulayan idmançı bu sözləri ilə izləyicilərin daha bir rəğbətini qazanıb. Ben başarıyorum. Türkiye'de sınavda, İzmir'de sınavda. Qeyd edək ki, Zabit Səmədov James McSivinin çağırışına cavab verib və aprel ayında Almaniyada görüş olacağını planlaşdırır. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.